Bütün Qafqazın şeyxi Allah Şükür Paşazadə İnsan Qardaşlığı Ali Komitəsinin baş katibi Məhəmməd Əbdülsalamla video formatda görüş keçirib. Baş katib rəhbərlik etdiyi qurumun Azərbaycanla fəaliyyət qurmaq istədiyini deyib. İnsan Qardaşlığı Ali Komitəsinə dünyada tanınan dini lider, alim və mədəniyyət xadimlərinin daxil olduğunu bildirən Məhəmməd Əbdülsalam Ali Komitə üzvlərinin miqyasını genişləndirmək istədiklərini və mayda baş tutacaq növbəti iclasda Şeyxülislam Allah Şükür Paşazadənin namizədliyinin müzakirə və təsdiq olunması barədə niyyətlərinin olduğunu açıqlayıb. Bütün Qafqazın şeyxi bildirib ki, Azərbaycan İnsan Qardaşlığı Ali Komitəsinin ideyalarını özündə yaşadan tolerant multikultural ənənələr ölkəsidir. Azərbaycan ölkə prezidenti və birinci vitse prezident səviyyəsində dəstəklənən təşəbbüslər qlobal əhəmiyyətli səylər sayəsində dinlərarası dialoq və əməkdaşlıq sahəsinə böyük töhfələr verir. Qafqaz Müsəlmanları İdarəsi də bu müstəvidə çox şaxəli fəaliyyət göstərir və idarə nəzdində bu məqsədlə Bakı Beynəlxalq Dinlər və Sivilizasiyalar Arası Əməkdaşlıq Mərkəzi təsis olunub. Bu Beynəlxalq Dinlər və Sivilizasiyalar Arası Əməkdaşlıq Mərkəzi vasitəsilə biz deyə bilərəm ki, 18-ci ildə Madriddə, İspaniyada konferans keçirdik, böyük bir beynəlxalq konferans. 19-cu ildə Berlində, Almaniyada böyük bir konferans keçirdik. Viyana'da, Avstriyada böyük bir konferans keçirdik. Axır ki, dinlər və dünya dini liderlərin summitini isə Bakıda 19 noyabrda böyük bir konferans keçirdik ki, harda ora bir bəlkə də bir 300-ə yaxın dini liderlər, dünyada bütün dini liderlər orada iştirak edir. Şeyxülislam Abu Dabidə İnsan Qardaşlığı sənədinin imzalanması mərasimində iştirak etdiyini xatırladaraq, sənəddən irəli gələn fəaliyyətlərdə iştirak etməyin böyük önəm daşıdığını bildirib. Əl-Əsər şeyxini və baş katibi işğaldan azad edilmiş Qarabağ torpaqlarına səfərə dəvət edən Şeyxülislam, vətən müharibəsi dövründə Əl-Əsərə ünvanladığı məktublarda Azərbaycanın haqlı mübarizəsi və erməni vandallığı barədə ətraflı məlumat verdiyini xatırladı. İnsan Qardaşlığı Ali Komitəsinin baş katibi bütün Qafqazın şeyxi 4 fevral Beynəlxalq İnsan Həmrəyliyi günü keçiriləcək video konfransda iştirak və müraciət etməsini xahiş edib. Şeyxülislam xahişi müsbət qarşılayıb və İnsan Qardaşlığı Ali Komitəsi ilə Qafqaz Müsəlmanları İdarəsi arasında gələcək əməkdaşlığın daha yüksək səviyyədə inkişafı üçün səy göstərəcəyini bildirib.